Salam, özünün maşını olmadığı halda başqasının maşın qazanması üçün SMS göndərən səxavətli xalqım. Neft. Azərbaycanın bəlkə də bütün bədbəxtçiliklərinin səbəbkarı, özü qara olsa da çoxlarını ağ günə çıxaran qara qızıl. Bu xalqın qara nefti ilə ağ günə çıxanlar indi qara cəmaatı bəyənmir. Onlardan biri də showman Murad Dadaşovdur. Murad Dadaşov bilərəkdən ya da ona gündəmi dəyişdirmək tapşırığı verildiyindən dedi ki, neft xalqın yox, dövlətindir. Neft sənindir, mənimdir deyənlərə mən bir sual var ki, Dadaş, sən bu nefti neyləmsən? Bu sənin deyil, bu dövlətindir. Sən keç dövlət rəhbərliyinə, sən öz istedadını göstər, inandır cəmaatı, sən deyilər edir. Əslində, Murad çoxlarında danışdığı kimi də düşünür, amma harası ilə düşünür, o biraz tibbi məsələdir. Deyir ki, bu neft üçün nə etmisən? Bəs sən nə etmisən? Sponsorunun güya havayı olaraq sənə təqdim etdiyi maşının ətrafına bir yığın adamı yığıb da güya show göstərmək adı ilə mobil operatorlar vasitəsilə tamaşıçıların cibindən milyonları çırpışdırıb, sonra da xalqa bu neft üçün heç nə etməmsən deyirsən. Sənin o verilişinlə təbliğ etdiyin həyasızlıq, abırsızlıq və tərbiyəsizlik hələ bir yana. Sən hakimiyyətə yarmaq üçün səsləndirdiyin fikirdə bir yanlışlığa yol vermişsən. Sən bəlkə də neft hakimiyyətindir demək istəmsən, amma dövlət və hakimiyyət anlayışının tam fərqli olduğunu anlamayacaq dərəcədə şovmensən. Mirşahinin mən dövlətin müstəqilliyinin tərəfdarıyam, xalqın müstəqilliyi arxa plandadır deməsindən sonra bu ikinci biabırçı açıqlama idi. Mirşahin əslində bu xalqı kölə görmək istəyini bu tip sətiraltı mesajla bildirdi. Mən dövlət müstəqilliyinin tərəfində. Vətəndaş müstəqilliyi arxa plandır. Murad Dadaşov, dövlət elə bu xalqdır. Dövlət hökumətdən daha genişdir. Neft bu dövlətindirsə elə bu xalqındır. Amma sözlərində bir həqiqət də var ki, bu neft reallıqda xalqın deyil. Neft sənin dövlət sandığın hakimiyyətindir. Murad bəy, bir də unutma, açıqlama verəndə əsas bir şeyi diqqətində saxla. Hökumət keçicidir, dövlət isə davamlı. Yəni, çalış ki, hər bir dövrlər üçün aktual çıxışlar edəsən. Kiməsə xoş gəlmək üçün danışma. Məsləhətdir ki, ümumiyyətlə danışmayasan. Çünki ayda ildə bir kərə danışırsan, onda da danışdıqca batırsan. Ən yaxşısı sus. Düşündüyün o yerin isti yerdədir deyə elə bilirsən, hamı o gündədir. O neftin əsl sahibi xalqdır. Amma o qara neft xalqı, sadə xalqı qara günə qoydu. Çünki xalq özü öz neftinə, sərvətlərinə və gələcəyinə sahib çıxmadı. Allah Heydər Əliyevə rəhmət eləsin, çoxunu adam elədi. Onlardan biri də elə sənsən, Murad Dadaşov. O olmasaydı sənin ulduzun maksimum bir paqonun üzərində parlayacaqdı. Adının və soyadının baş hərfləri ilə olan bahalı MD-008 nömrəli 100 minlik avtomobilləri Nərman Nərmanovun abidəsinin yaxınlığında yerləşən bahalı ofisini verdi sənə bu neft. Odur ki, özünü dövlət sayma, dövlətli say. Dövlətlilərdən biri də Rafail Cəbrayılovdur, keçmiş deputat. Keçmiş deputat sözü çox yaraşır Rafail müəllimə. Milli Məclisin divarları arasında susub danışmayan eks-deputat Palajeniyadan çıxandan sonra yadına düşüb ki, bıy, mən niyə danışmıram? Danışım. Kimdən danışım ki, gələn seçkilərə qədər gündəmdən düşməyim. Birdən yadına düşür ki, bu deyil, müasir müsavat partiyasının sədri Hafiz Hacıyev. Hafiz Hacıyevin bu cür danışmasına. Mən düşünürəm ki, mənim haqqımda son dövrdə bu başıma gələn bu bəlaların dirijoru onu da maliyyələşdirir və buna görə də o da bunu danışır. Bundan yaxşı gündəm, elə Hafiz Hacıyev ilə baş-başa gəlim, özümün çesni olduğumu sübut edim. Məni hələ belə ciblə salan olmamışdı. Sən yaxı çəsli adama ilişirsən ki, axırda da bütün işlərimiz olur, kəlləmə yaxı. Ana, indi çəsli, ni çəsli, yoxdur, var, zirək var, əzə var, ha. Ay, Rafail müəllim, bu qalmaqalınız ortalığa çıxandan əvvəl danışmağa sözünüz, mövzunuz yox idi ki, indi, məhz indi başlamışsınız Hafiz Hacıyevlə didişməyə, ha kişi. Hafiz bəy hələ 2016-cı ildə sizi bu şikayətlərə görə ağıyıb qara sərmişdi. Onda niyə demirdiniz ki, hə, mən almışam bu insanların pulunu? Niyə istifaya getmirdiniz? Niyə 2018-ci ildə sizin tikdirdiyiniz binada ev alaraq dələduzluqla qarşılaşan insanlar Milli Məclis önündə etiraz aksiyası keçirmək istəyərkən çıxıb demədiniz ki, mənim 200 dənə satılmayan evim var, gəlin onları sizə verin, bağlansın bu məsələ. Niyə? Bu vur-vurum oyunlarını bitirin siz Allah. Deyirsiniz ki, düşünürəm ki, son vaxtlar mənim başıma gələn bəlaların dirijoru həm də Hafiz Hacıyevi maliyyələşdirir və buna görə də o belə danışır. Ay, Rafail müəllim, siz özünüz bunu boynunuza almışsınız ki, bu insanların pulu sizdədir. Buna Hafiz Hacıyev neynəsin? Necə bəkəyək?
Cavid, gələcəksən bu evə, şahitçi pulunu götürüb gedəcəksən. İnşallah. Bu məsələ, İnşallah. Başa düşünürəm Cavid. Mən baxıram, Allaha şükür, o əldə yerdə itib batan olanı oxşamışsan. Başqa nə ola bilər? Yox, heç mən narıxam. Başqa, yox, başqa nə ola bilər? Çox incitdilər. Qadın xanım, pul almışıqsa, başqa nə ola bilər? Sonra yenə də deyəcəm ki, Cavid, dur gəl, gəl bir 50-60 min də götür, gələcəksən, istəyirsən, çay içəcəksən. Xatırə xanım, Xatırə xanım gələr, yoldaşımdan tanış olar, gəlməzsə, gün sağ olsun, bacı özlədər. Siz öz qardaşınızdan yapışın ki, sizin başınıza boyunu özünüzün də o yumşaq sözlə adlandırdığınız filan olmuş qardaşınız açıb. İnsan öz qardaşı haqqında bu sözləri deyirsə və o qardaş özünü buna layiq görürsə, Hafiz Hacıyevin nə dediyinin nə önəmi var? Mən dedim, sən özün şəxsən, faizdən öz qardaşına pul vermişsən. Bunu Miri mənə özü dedi ki, Tərana xanım, məndən, Elşən mənə pul verdi, mən onun adıyla Miriyə pul vermişəm, başqa Rafailə pul vermişəm, günlüklə. Bax, elə bil ki, Elşən pul verir Miriyə, hə? Miri də tutaq ki, də Muradın adından sənə gündəliyindən pul verir. Başa düşdü. Dedi ki, mənə bir dəfə Miri özü dedi ki, bu uğraş Elşəndən uğraşı yoxdur. Bir qardaş ki, öz qardaşına gündəliyindən pul verirdi. Bildi? Mən də Elşənə burada dedim, indi deyə soğan yalan, sən üçün niyə güyünür? İndi bu, sən bax deyirsən, utanıb tər çöküb, xəcalət çəkib, yerə girib. Belə uğraşdan ötürü mənə də gələmək lazım. Bu arada Sumqayıt Şəhər Məhkəməsinin qərarına əsasən Rafail Cəbrayılova və qardaşına məxsus dərhal MMC tərəfindən Mehtabad Novxanı şosesi üzərində 5,165 hektar torpaq sahəsində tikilmiş 23 ədəd 6 mərtəbəli binanın ikisi və kompleksdəki obyektlərdən biri söküləcək. Səbəb kimi həmin ərazinin Binəqədi Oil Company əməliyyat şirkətinin istifadəsində olmasıdır. Sözü gedən ərazini Rəfail Cəbrayıl və qardaşı Abşeronun keçmiş icra başçısı Zakir Fərəcovdan alıb. Zakir Fərəcov 17 dekabr 2010-cu ildə 2023 sayılı sərəncamla həmin ərazidə 23 ədəd kürsülü 6 mərtəbəli 2 girişli binalardan ibarət yaşayış kompleksinin tikinti işlərinin rəsmiləşdirilməsinə və layihə sənədlərinin razılaşdırılmasına icazə verib. Onu da əlavə edim ki, həmin binaların təməlində 2 ədəd bağlanmış neft quyusu var. Demək, şəxsi mənfəəti üçün bu qardaşlar neçə insanın həyatını, sağlamlığını və pulunu heçə sayaraq o neft quyularının üzərində bina inşa edib. Bərəkallah. Bundan sonra hələ çıxıb nəsə danışmağa üzünüz də var. Amma heç bir vicdansız alverçi bunu eləməzdi sən elədiyin. Bu bayram da bir zad olub mənə. Mən sığort elətdirmişəm, bəşərət əlayəqətmi, 100 min manat. Yox, bu bayram yox, bayram Hacıyev dediyi sözü bu mirangda ictimailəşdirdiyimə görə incik düşüb məndən. Profilimdə mənə yazaraq bildirib ki, mən sifarişli iş görürəm. Bayram Hacıyev, sənin oğlunu Medeira klinikasında saymayanda və sən bunu çıxıb el aləmə bəyan edəndə, sənin bu vay-şüvənini ilk ictimailəşdirənlərdən biri mən olmuşdum. Qaçqın və məcburi köçkünlərin ağır mənzil şəraitindən çəkilişlər aparanda onu məhz bizim kanal ictimailəşdirmişdi. Səndən pul aldığımız yadıma gəlmir. İndi vicdanının hansı hissəciyi ilə bu sözü deyirsən bizə? Belə bir emosional olmuşam da, yataqanada yaşa, ağır durumda yaşa. Yəni insan nətər deyim, hamı evlə hissənir də, səhv eləyir də, səhv eləmirlər də. Biz bağışlamağı bacarmalıyıq. Əgər mənə bağışlamayacaqlarsa, yenə deyirəm, qardaş, siz də hüquqi bilən insansınız, siz də dövləti dəyərli insansınız, dövlət əməkdaşındasınız. İndi dəyərli oğlansınız da, Mübariz İbrahimov haqqında sizin o xanımın, Nərmi xanım idi, bilmirəm. Oludur, onun məhkəməsi. Onunla bağlı sizin o aparıcı, biz sizi dəstəkləyən insanlar olmuşuq. Mübariz İbrahimov bizim başımızın tacıdır, simvoldur, Azərbaycan simvoldur və onun kimi şəhid milli qəhrəmanlarımız və qazilərimiz. Bey qeyrətlər, bəstirin data, nə qədər demək lan sizə? Nə qədər bu sosial şəbəkədə yalandan Qarabağ, Qarabağ deyənlər olacaq, bəstirin, qeyrətinizə tüpürüm sizin. Ailin, millət, ailin bunları çıxardın sıralarından, qutaraqın da, nətə Qarabağ, ya Qarabağ deyən gedən canımızı qutaraqın, bu Qarabı canımız geçir. Yara bu şərəfsizlərin oyunundan qutaraqın da, kimsə gedəcək, ev tikəcək, adını qoyacaq, mən Qarabağda belələdim. Kimsə gedəcək özünə maşın alacaq deyəcəm, mən Qarabağda bunu eləmişəm. Qarabağ qazilərin tənqid təqdir eləməmişəm. Və kimlərsə, istəyirlərsə, yenə də deyirəm, mən eləməmişəm, ancaq yenə də xalqımdan üzr istəyirəm, xalqdan. Çıxıb üzr istədin,
ona görə yox ki, sən alicənablıq göstərdin. Ona görə ki, Rusiyadan bəlkə də 100-ə yaxın dəyərli vətənpərvər qardaşımız zəng vurub səni axtarırdı ki, öz sözlərini sənə desert şəklində yedizdirsin. Sən də cəd tərpəndin. Arada hakimiyyət nümayəndələrini tərifləyib onlara xoş gəlmək xatirinə xalqa Qarabağ sizi çağırır ə deməkdənsə ilkə imza at və götür bir silah, get irəli. Doğulduğun boya başa çatdığın torpaq düşmən tapdağındadır. Paşinyan orada at oynadıb bəyanatlar verirsən, Bakıda oturub firminli qaşdum qalstuq geyinib cəmaata ağıl öyrədirsən. Götür silahını və irəli hücuma. Narahat olma, arxanca gələn tapılacaq. Silahın yoxdursa yol üstü Fuad Muradovdan arendaya götürə bilərsən. Hə, quşlar da uçub xəbər gətirdi ki, bəs bu özünü günahsız sayan, jurnalistlərə barmağımız belə dəyməyib deyən, onların telefonunu əlindən almayan Sokar tərəfindən həmin jurnalistlərə telefon və kifayət qədər böyük məbləğdə pul verilib. Özü də mənəm-mənəm deyən bir media qurumunun əli ilə. Adamdan soruşarlar, günahınız yox idisə bu səxavətli olmağınızın səbəbi nədir? Ona görə deyirəm ki, mühafizə xidmətinə birim verim, o şəxslər cavabdeh olan, alay komandirimi gedir, bölgə irarxiyanı bilmirəm sizlə. Getsinlər, bizə təhvil versinlər. Onlar formada gəldilər mənə yıxıb yerə. Döyərək canlı yayında düşüb, siz bu canlı yayınları görmüşsünüz, yaxşı bilirsiniz mən nədən danışıram. Canlı yayın, döyüblər mənə yerdə, telefonu götürdülər. Onları təhvil mənə görürlər. Yox, siz görmüşsünüz, Meydan TV-ndə izləmişsiniz, Salam Eksi'da, Azad Sözü'də. Tamam, tanışda. Mənə söyməzdilər, həmkanını söyməzdilər, cavabı almazdılar. Söyləmə, polisə müraciət edərdiniz. Polisin gözünün qabağına döyüblər. Kim bunu edibsə, səhv edin. Bu, oliqarx rövnəq müəllimin kasıb jurnalistlərə jestidir, yoxsa o yoxsanı bu biabırçılığa imza atmış insanların öz vicdanlarına etibar edək, əgər varsa. Rövnəq demiş, bu günlərdə Sokarın sahibi Rövnəq Abdullayevin istifaya gedəcəyi xəbər yayıldı. Bunu şayə sayanlar da var, amma o dolmayan yerdən tüstü də çıxmaz. Yəqin siyasət mətbəxində belə bir söz söhbət olub. Çünki yayılan xəbərlərdə həmçinin Xarici İşlər Naziri Elmar Məmmədyarovun və Müdafiə Naziri beynəlxalq aləmdən aslı qalan Zakir Həsənovun da postundan gedəcəyi bildirilir. Həmçinin Zakir Həsənovun yerinə Sərhəd Qoşunları komandanı Elçin Quliyevin gələcəyi də iddia edilir. Oktyabrın 8-i şəhərin göbəyində Bakı Şəhər İcra Hakimiyyətinin razılığı ilə mini-miting, yəni piket keçirildi. Sosial şəbəkələr çoxsaylı çağırışlar, çoxsaylı şüarlar, çoxsaylı dəvətlərlə deyərdim ki, dağılırdı. Aksiyaya bir neçə gün qalmış Bakı Şəhər Baş Polis İdarəsi çağırıb miting təşkilatçılarına bir barmaq da silkələdi ki, nə badə orada çaşarsız, hamınızı tutaraq. Daha lab zəhləmi tökmüşsək. Burada az yığmış əlinizdən ki, indi də gedib Lorana dadanmışsınız. Bu boyda şəhər azlıq edirsən. Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin xanım da ora gəlmək istəyən insanların çoxluğunu bildirərək belə bir müraciət etdi. Piketə hazırlıq məsələsində hər şey yolundadır, hər şey axarındadır. Problem sadəcə ondan ibarətdir ki, bu piketə çıxmaq istəyənlərin sayı çoxdur. Ancaq biz Azərbaycan qanunvericiliyinə əsasən 50 nəfərin piketə çıxması ilə bağlı müraciət eləmişik. Amma biz hər kəsə anlatmışıq ki, yəni piketin iştirakçısı olmadan da kənardan o piketi müşahidə etmək olar. Bu baxımdan heç bir qanunvericilik məhdudiyyəti yoxdur. Həqiqətən gəlmək istəyən, müşahidə etmək, monitoring etmək istəyənlər gəldi. Özü də kifayət qədər çox və keyfiyyətli şəkildə. Polis özünü nə qədər centilmen kimi göstərməyə çalışsa da, amma bir az sonra heç nəyin dəyişmədiyi gün kimi məlum oldu. Dəyişən sadəcə yeni nazirin gəlişi idi. Təqdim elə. Özünü təqdim elə. Getdi, dayalar, davar. Nasıl? Şahım, biz gündəyəm, qızmı yürürəm, qız sənə! Aç bədəni!
Burada dayanıb bu xanımlara baxıram və düşünürəm. Gecə gündüz öz müstəmləkələri olan televiziyalarda qadın şiddətinə qarşı çıxışlar, çağırışlar edən, verilişlər hazırlayan hökumət qadının qadına şiddət göstərməsini əmr verir. Yaxşı, bəs hanı feminist xanımlarımız buna niyə susurlar? Hanı feminist xanımlarımız ki, elə haqqını qoruduqları xanımlar tərəfindən həmcinsini ata bağlayıb, elədən belə, belədən elə sürüyürlər? Hanı? Bu yavaş yavaş gözlə, nə işi var onun? Qarabağ hayqıran azərbaycanlının ağzını azərbaycanlı tutur ki, Qarabağ qışqırma. Nə qışqırsın? Paşinyan yarçaq. Ermənistanın baş naziri Gədə Paşinyan Qarabağ Ermənistandır deyəndə ağzını hansını susturduz? Demirəm gedib orada bu həm vətənimizin ağzını tutan kimi tutardız onun ağzını. Heç olmasa bir kəndi alardız, deyərdiniz bu da sənə cavab. Bu çapaya o lazım gəlmədi. Gəlmədi bu lazım o. Bu torpaq lazım olmadı bizə daha. Mən çürdüm bax, öldüm burada. Mən məhv olmuşam, mənim bu içim töyüyür. Alın da mənim torpağımı niyə almırsınız? Opşnellərdən niyə mən məhv olmalıyam? Bəxtiniz ata. Bəxtinin alın da mənim torpağımı gedin. Sən çox şeylisən. Gəl bura. Day lazım zəng eləmişdi. Dedi ki, ay brat, o Zakir Həsənova deyib məni gözləməsin, mən gələsi olmadım. Kişiliyi çatırsa, özü gedib mənsiz alsın Qarabağı. Deyir, götürsün bayramı da, muradı da gedib alsın, almaq istəsə. Mənim adımı bəhanə gətirib oyun oynamasın. Mən adım başınıza alınam, mən bir gənc olaraq belə yaşamaqdan ölmək istəyirəm. Mənim adam şəhid olubdur, mən hər gün ölürəm, hər gün ölürəm mən. Maqsud Mahmudov da vəziyyətdən istifadə elədi, özü də babat istifadə elədi. Görək, Sokar elədiyi səxavəti bu hökumət Maqsuda da edəcəkmi? Amma Maqsudun təzyiqli, hərarətli çıxışını görən, sosial şəbəkə fenomeninə çevrilən Pərvanə Əhmədova Maqsudun təzyiq iynəsini vurdu. Özü də pis vurdu. Yaşasın İlham Əliyev! İlham sənə təzə vəzifə verəcək, aftaba tutar. Tutarsan. İlhamla Qarabağa doğru! Alo, Qarabağ! Qarabağda Paşinyan at oynadır, Anı, anı İlhamla Qarabağ! İlham Əliyev kim qarabağ olacaq? Anı, neçə il? Neçə ildən sonra? Bir dənə doktuzum gözləməliyik. Bəsdi yalanla milləti başını alırsınız. Damat hər şeyi göz görür. Balalarımız evdə acdır. Uşaq pulu versin. Niyə vermir uşaq pulu? Balalarım evdə xəstədir. Niyə vermir? Niyə vermir uşaq pulu? Versin uşaq pulu. At istəyirəm orada. Gəl cəmatın yanında deyəm. Maqsud da belə getdi. Burada deyirlər, qadın böyük qüvvədir. Qadın böyük qüvvədir. Nə olub ay xala? Bu yana gəlişim olmasın. Piketdə maraqlı anlar bol idi. Səmimi deyəcəm ki, orada baş verən qarmaqarışlıqda, tutatutda diqqətimi çəkən bir məqam oldu. O da polislərin arasında bu haqqını istəyən axsaqqala qarşı olunan şiddətin qarşısının başqa bir polis tərəfindən alınması idi. Pisi deyiriksə, yaxşını da deməliyik. Buyur, Baş nazirimiz Novruz Məmmədovu da vaxtsız itirdik. Allah ona da rəhmət eləsin. Kişi ölməyib hələ.
O da kişi ölməyib, bələ, sağdır. Sadəcə Azərbaycanın qırmızı kitabına düşəcək bir hərəkət edərək istifaya gedib, ya da göndərilib. Artur Rəsizadənin susqunluq ənənələrini davam etdirən Fransuz ki Novruz Məmmədovun gedişindən sonra gələn yeni baş nazirimiz də mübarək olsun. Gərək danışın, bir gedib yuyaq yeni vəzifəsini Əli Əsədovun. Əli Əsədov qeyri-adi stoikası ilə tarixə düşən məmurlarımızdandır. Niyə belə eləmişsiniz, yoldaş Sülümov? Beliniz ağrıyır? Gəlin elə bugün bu duruşuna quzu kəsdiyim yeni baş nazirimizdən danışaq. Başlayaq. Hə, uşaqlar, yaxın gəlin. Başlayırıq, ha? Boşu. Ay, di, gəl də, na, başlayırıq. Əli Əsədov yekdilliklə yeni baş nazir postuna təsdiq edildi. Orada, o Milli Məclisdə kimin ixtiyarı çatırdı ki, prezidentin sözünün qabağında əli əsib əleyhinə düyməsini bassın, basa da bilməz. Hörmətli millət vəkilləri, bugün sizin qarşınızda çıxış edərək ilk öncə Azərbaycan Respublikasının prezidenti Zat Əliləri möhtərəm cənab İlham Əliyev mənə yüksək etimad göstərərək Azərbaycan Respublikasının baş naziri vəzifəsinə təqdim etdiyinə görə dərin minnətdarlığımı bildirirəm. Mən hərdən Allaha sual edirəm ki, ilahi, görəsən ölməyib. Azərbaycan dilində normal danışan baş nazir görə biləcəmmi? Əli Əsədov Artur Rəsizadənin Azərbaycan dili ənənələrini davam etdirməklə başladı işinə. Ordunun maddi texniki bazasını möhkəmləndirir, müasir silah və sursatla təminatına xüsusi diqqət yetiririk. 2016-cı ilin şərəfli aprel döyüşlərində erməni tərxibatın qarşısının qəhrəmanlıqla alınması ordunun hərbi hazırlığının və müdafiə sahəsi ayrılan müdafiəsinə sarılan vəsaitin məbləği 13,5 dəfə artırılmışdır. Və sizə isə belə sizin bu mənə girən kimi münasibətiniz. Qazanmış möhtəşəm maliyyətlər Azərbaycan Respublika Prezidentinin titanik əməyinin nəticəsi də əldə olunmuşdur. Ölkənin strateji valyuta ehtiyatları 26 dəfə artaraq 49 milyard dollara çatmışdır. Eyni zamanda əhalinin 2019-cu ildə 10 milyon nəfərə çatmışdır. Yaraşıqdılar, yaraşıq. Qoy vitrində bax, dinlə və həzz al. Gəlin sizinlə Əli Əsədovun keçmişinə, daha dəqiq desək, keçmişi haqqında mediada gedən məlumatlara bir səyahət edək. Məşhur Sovetski məhləmizdə 40 pilləkan deyilən bir ərazi var. Ərazi Nərmanov heykəlinin yanında yerləşir. Uşaqlığımız o ərazidə keçib desəm yanılmaram. Orada vaxtıkən xudmani bir kafe var idi. Sonralar bu kafe fəaliyyətini dayandırdı və oralar uçuq sökük bir yerə çevrildi. Bir neçə Qarabağ əhli bu kafeni bərpa edib, özlərinə heç olmasa dərman pulu qazanmaq niyyəti ilə Səbari rayon icra hakimiyyətinə müraciət etmişdilər. Səbari rayon icra hakimiyyətinə olunan bu müraciət sonradan məhkəməyə qədər uzanıb getmişdi. Daha sonra məlum oldu ki, sən demə sahə məhkəmə davam edərkən Cəfərov Məmməd Hüseyn oğlunun adına sənədləşdirilib və ərazidə 40 pillə kafesi tikilib. Əlillər bildirmişdilər ki, onlar artıq məsələni araşdırıblar və məlum olub ki, sahə başqa adamın adına olsa da, faktiki prezident aparatının o vaxtki şöbə müdiri işləyən Əli Əsədovundur. Bu işin arxasında o dayandığı üçün nə məhkəmələr, nə polis, nə prokurorluq şikayətçiləri dinləməyib. Əli Əsədov və Eldar Mahmudov ilişkisi də zamanında medianın gündəmindən düşməyən bir xəbər idi. Əli Əsədovla Eldar Mahmudov hələ gənclik illərindən dostluq edib, bir yerdə oxuyublar. Hətta Eldar Mahmudovun atası Əli Əsədovun diplom rəhbəri olub. Sonradan bu dostluq Eldar Mahmudov üçün qeyd etdiyimiz kimi tramplin rolunu oynayıb, konkret olaraq ölkənin ali rəhbərliyi ilə Eldar Mahmudovun tanışlığı da Əli Əsədovun vasitəsilə baş tutub. Ona görə də Eldar Mahmudovun ətrafı Əli Əsədovu hər zaman axsaqqal bilib. Eldar Mahmudovun 2004-cü ildə nazir vəzifəsinə təyin olunmasında da Əli Əsədovun rolunun olduğu bildirilir. İddia olunurdu ki, MTN şefi uzun illər fəaliyyətini onunla birgə koordinasiya edib, hətta Əli Əsədovun tapşırıqlarının icraçısı olub. Eldar Mahmudovun oğlu Anar Mahmudov, Əli Əsədovun oğlu Hidayət Əsədov, Mahmudovla Əsədovun digər tələbə yoldaşları Musa Süleymanovun oğlu Rəşad Süleymanov hər zaman bir yerdə olublar. Mahmudovun nazirliyi dövründə hər üç oğul balanın deputatlıq sevdasına düşmələri də mətbuat səhifələrindən çıxıb.
Yəni Eldar Mahmudov vurulana qədər və sonra Əli Əsədovla çox yaxın olublar. Onların arasında az qala hər gün təmas olub. MTN hadisələrindən uzun müddət keçsə də, Eldar Mahmudov azadlıqda, Əli Əsədov isə vəzifə başındadır və onlar əlaqələrini heç kəsdən gizlətmirlər. Bir müddət öncə isə Əli Əsədovun adı Beynəlxalq Bank işində də hallanıb. İddialara görə milyon manatlarla kreditlərin verilməsində onun da ciddi rolu olub, hətta müəyyən iş adamlarını himayə edərək onlara külli miqdarda kredit ayrılmasına nail olub. Əli Əsədov bu xəbərlərə indiyədək cəmi bir dəfə reaksiya verib, o, Eldar Mahmudovun əleyhinə danışmayıb, həbs edilə biləcəyi ilə bağlı iddiaları isə ümumiyyətlə rədd edib. Hələ 2015-ci ildə Xural saytında Əli Əsədov barədə geniş araşdırma dərc olunmuşdu. Araşdırmada bildirilirdi ki, Beynəlxalq Bankdan 6 milyard manatın qısa müddət ərzində girovsuz kreditlər şəklində kölgə kabineti üzvlərinə və onlara yaxın olan dırnaqarası oliqarx biznesmenlərə verilməsində MTN-in sabiq naziri Eldar Mahmudov tərəfindən 2 milyard pulun ölkədən çıxarılmasında Prezidentin iqtisadi məsələlər üzrə müşaviri Əli Əsədov təşkilatçı rolunu oynamışdı. Yazıda qeyd olunur ki, Əli Əsədov bugünə qədər 100 milyonlarla büdcə vəsaitini və vətəndaşların əmlakını qanunsuz sökərək onlara çatacaq pulları, vəsaitləri dələduzluq yolu ilə mənimsəmişdi. Əli Əsədov 2 milyard pulu MTN-in Binə Hava Limanında şöbə rəisi və Silkway şirkətinin yük daşımaları üzrə komandiri Şəmlistan Mirsaliyev və onun işçiləri vasitəsilə ölkədən çıxarmışdı. Əli Əsədov İstanbulda Az Import MMC-də şərikləri olan erməni əsilli Rəşad Məmmədovun, onun qaynı Azər Əsgərov və Xəzər rayonunun o vaxtki icra başçısı Gülağa İsmayılovun adına 3 ədəd mehmanxana almışdı. Əli Əsədov bulvarın rekonstruksiya işi və genişləndirilməsi, fontanlar meydanının yenidən qurulması və digər layihələrdə şəriki olan TV Musa ləqəbli Musa Süleymanovun adına Beynəlxalq Bankdan 100 milyon manat girovsuz kredit götürmüşdü və bu pullar Batumidə otel və kazino tikintisində istifadə olunub. Bu Kubik Rubik otel kazino adlandırılan kompleksdə daha sonra işlər dayandırıldı. Kompleks ADOG şirkətlər qrupuna məxsus idi, ancaq ADOG şirkətlər qrupunun gizli sahibi də əslində Əli Əsədovdur və bunu bilməyən yoxdur. Kompleksdə işlərin dayandırılmasına səbəb isə 2015-ci ilin may ayında Daxili İşlər Nazirliyinin Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsi tərəfindən Musa Süleymanovun saxlanılması olub. Saxlanılan Musa Süleymanovun azad edilməsi və Azərbaycandan qaçmasını da Əli Əsədovun təşkil etdiyi yazıda iddia olunur. Son 5 ildə qəzet və saytlarda Əli Əsədov, Eldar Mahmudov, Cahangir Hacıyev, Cahangir Əsgərov, Kərəm Həsənov və onlara məxsus şirkət MMC firma MTK-lar tərəfindən, eləcə də tabeliklərində olan vəzifəli şəxslərin qanunsuz hərəkətləri barədə çap edilən məqalə və məlumatların araşdırılması nəticəsində belə qərara gəlmək olar ki, Əli Əsədov tərəfindən hazırlanan gizli plan üzrə regionun ən zəngin bankı olan Beynəlxalq Bank, Texnika Bank və Kölgə Kabinetinin təsiri altında olan bəzi nazirlik, şirkət və iri müəssisələr bir neçə bank sıradan çıxarılmalı, süni surətdə yaradılan maliyyə böhranı nəticəsində pulu mənimsənilmiş xalq ayağa qalxmalı və bu da siyasi hakimiyyətin devrilməsinə gətirib çıxarılmalı idi. Başda Əli Əsədovla Eldar Mahmudovun olduğu Kölgə Kabineti hakimiyyəti nəticədə ələ almalı idi. Bu iddia ilə davam edən yazıda bildirilir ki, Əli Əsədovun ulduzu Dənizkənarı Parkın və sonradan Bayraq Meydanının inşası ilə əlaqədar parlamağa başladı. O, qısa müddətdə təkcə bu zona qəsəbəsində hər kvadrat metri üçün büdcədən 1659 manat silinərək güya mağazaları sökülən şəxslərə kompensasiya kimi veriləcəyi adı altında inşa etdirdiyi 158 ədəd 1 və 2 mərtəbəli mağazalara sahib çıxdı. Onları icarəyə verdi, icarə haqlarını mənimsədi və ildırım sürəti ilə varlandı. Qısa müddət keçmədi ki, artıq özünü Azərbaycanın oliqarxı saydı və bu titula uyğun qoçu və mühafizə dəstəsi saxlamağa başladı. Eyni zamanda restoranlar kralına çevrildi. Yazıda sual olunur ki, görəsən Əli Əsədov 800 min manata aldığı Reyhan restoranının pulunu, 250 min manata aldığı Buzovna Maştağa yolunun üstündə yerləşən My Friend restoranının pulunu hardan almışdı? Həmin yolun üstündə hər sotu 10 min manata aldığı 1 hektara yaxın torpaq sahəsində 2012-ci ildə inşa etdirdiyi və Qayna Əfqanın adına rəsmiləşdirdiyi faktiki olaraq özünə məxsus olan oliqarxların heç birinə mənsub olmayan 5 mərtəbəli mülkün torpaq sahəsini Əli Əsədov hansı pullarla almış və tikdirmişdi? Axı təkcə 1 hektar torpaq sahəsinin orada bazar qiyməti hər sot üçün 10 min manatdır.
Başqa sözlə, torpağa 1 milyon, həmin mülkün tikintisinə isə ən azı 500 min manat pul xərcləyən Əli Əsədov maaşla dolanan dövlət məmuru sayıla bilərmi? Necə olur ki, Buzovna qəsəbəsində uzun illər boyu fəaliyyət göstərən mədəniyyət sarayı saxta rəy alınaraq sökülür və yerində Əli Əsədovun özünün adına rəsmiləşdirilən mehmanxana kompleksi inşa etdirilir. Bir neçə il bundan öncə vəkil Ramiz Zeynalov Əli Əsədovun ünvanına bir neçə iddia ilə mediada çıxış etmişdi. Müsavat.com-un məlumatdan əsasən vəkilin birinci iddiası ondan ibarətdir ki, Əli Əsədov Bakı şəhəri Buzovna qəsəbəsi Cəfər Cəbbarlı küçəsi 68 və 70 sayılı ünvanda Sevinç Dilbazidən aldığı 30 sot və Şeyda adlı şəxsdən aldığı 12 sot torpaq sahələrində yerləşən yüksək gərginlikli elektrik xətlərini tutduğu vəzifədən sui-istifadə edərək dövlət hesabına həyətindən çıxarıb və həmin sahədə bir-birindən təcrid olunmuş qaydada 3 mülk inşa etdirib. Həmin torpaq sahəsi makler vasitəsilə alınaraq hər sotuna 40 min manat verilib. Həmin sahədə inşa edilən mülklərin hər birinin inşasına tamamlama işlərinə külli miqdarda vəsait qoyulub. Ramiz Zeynalovun növbəti iddiası isə Əli Əsədovun həmin qəsəbədə Cəfər Cabbarlı küçəsi ilə paralel üzbəüz yerləşən Nəcibə Məlikova küçəsi 25, 27, 29, 31 sayılı ünvanlarda yerləşən mülkləri və altındakı torpaqları alqı-satqı vasitəsi ilə almasıdır. Vəkil yazıb ki, bu mülkləri Əli Əsədovun anası Ədilə Əsədovanın adına rəsmiləşdiriblər. Ramiz Zeynalovun daha bir iddiası isə Buzovna Maştağa yolunun sağında yerləşən bir torpaq sahəsi ilə bağlıdır. Vəkilin yazdığına görə Əli Əsədov orada yaxın qohumu Şahmarov Əfqanın adına 50 sot torpaq sahəsini hər sotu 40 min manatdan olmaqla 2 milyon manata Milli Məclisin deputatı Ziyad Səmədzadənin qardaşından və digər şəxsdən alıb. 2011-2012-ci ildə bu zonada gedən abadlıq işləri zamanı büdcədən mənimsədiyi vəsaitlər hesabına həmin torpaq sahəsində hər bir oliqarxın həsəd apara biləcəyi 5 mərtəbəli ümumi sahəsi təxminən 3000 kvadrat metr olan mülk inşa etdirib. Əli Əsədov sabiq nazir Eldar Mahmudov əmlak məsələləri üzrə Dövlət Komitəsinin sədri Kərəm Həsənovla və Kərəm Həsənovun müavini Rafiq Cəlilovla əlaqəyə girərək keçmiş MT-nin Bilgəh qəsəbəsində yerləşən istirahət mərkəzinin torpaq sahəsinin 8,5 hektardan ibarət hissəsinə sahibi olduğu az import MMC tərəfindən hasar çəkdirərək ayırıb. Həmin torpaq sahəsi Kərəm Həsənovun müavini Rafiq Cəlilov tərəfindən Əli Əsədovun adına özəlləşdirilərək çıxarış verilib. Bütün bunlardan sonra belə bir sual çıxır ortaya. Məmur maaşı ilə dolandığını dəfələrlə deyən Əli Əsədov bu qədər pulu hardan alıb? O təkcə Bakının mərhum meri Rafael Allahverdiyevə məxsus evi 1 milyon 500 min manata, digər iki evi isə 600 min manata alıb. Bunları və yuxarıdakı sadaladıqlarımızı toplasaq, ortada hansı məbləğin dövriyyədə olduğunu təsəvvür etmək belə qorxuncdur. Sonra da uşaq pullarının niyə verilməməsindən, dövlətin yığılmış xarici borcundan, gündən günə artan qiymətlərdən şikayət edirik. Budur o səbəblərdən biri. İndi zamanında yolka biznesində adı hallanan və ölkəyə gətirilən yeni il oyuncaqlarından tutmuş, şam ağaclarına qədər bütün bayram ləvazimatlarını monopoliyasına aldığı iddia edilən yeni baş nazirdən hansı gözləntilərinizin olacağına siz özünüz qərar verin. Belə, əziz və dəyərli xalqım, ölkəni bürüyən yeni trendlə sözümü bitirmək istəyirəm. Qarabağ Azərbaycandır, Nida. Bu sözü görmədiyim yeri yoxdur. Hətta millətin önündə qoçuluq edən Nəqliyyat Nazirliyinin sələfi olan Bakı Nəqliyyat Agentliyinin reklam tablolarında belə bu sözə rast gəlinir. Bunu elə coşqu ilə qarşılayırlar ki, sanki Qarabağı almışıq və indi istəyirlər deyirik ki, vermirik, bu bizimdir və salam Nida. Əzizlər, Maylın, Qarabağ ermənidədir. İstəyirsiniz vergül, istəyirsiniz mötərizə, istəyirsiniz iki nöqtə. Sualı qoymadım, çünki sualı bu cümlə üçün saxlamışam. Biz Qarabağı qaytarmaq üçün nə edirik? Qarabağı qaytara biləcəyikmi? Sual. Bu gedişlə çətin. Neftinizə, milli mədəni sərvətlərinizə, torpaqlarınıza, dövlətinizə və dövlətçiliyinizə sahib çıxmanız arzusu ilə özünüzə və həqiqətin gözünə yaxşı baxın. Əsas səbəbi oldu ki, biz militarımızı biz unutmuşuq. Mənim kimi döyüşçü, döyüşçü qardaşlar. Mən gəlmişəm bura, üzr istəyirəm sizdən. Artıq verəcə, ayaq yoluna girmək istəyirəm, mənə qoymurlar. Deyirəm, mən can, deyirəm, hardansan, deyir Qarabağlı, deyirəm, Qarabağlı sən döyürsən, mən masaldanam, da, güllə yarasın, eyib olsun, bir dənə tuvalətə girmək üçün mənə təhqir eləyir, ayıb olsun sizin üçün.